Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Azərbaycan Respublikasının əməkdar artisti Tünzalə Əliyeva vəfat edib. Bərdə Şəhəri kanalının məlumatına görə, Külis Az haber verir ki, bu barədə teatrşünas Anar Bercəliyev məlumat yayıb. Qeyd edək ki, hər kəsin topuş bacı kimi tanıdığı Tünzalə Əliyeva uzun sürən ağır xəstəlikdən sonra 49 yaşında dünyasını dəyişib.